Buyurur ki yumsi ve hemmuhu şükr ve yusbihu ve hemmuhu zikr. Müminlerden danışır. Buyurur ki gece gelir çatır, günü akşam eləyir. Günü gece eləyir, yani günü keçir. Akşam esas himmeti, esas halı şükür halıdır. Gece belədir. Səhər də və yusbihu, yani səhəri açır. Esas işi, esas qayğısı, önəm verdiği şey Allah'ı yad eləməkdir, zikirdir. Və bu iki haldadır, bu iki haldadır. Nə nurani insandır bu insan, nə gözəl insandır. Bu insan bizimlə eyni aləmdə yaşamır. Cismi bizləndir, ruhu başqa yerdədir bu insanın. Bu insanın heç kəslə işi yoxdur. Başı o qədər şükrə və zikrə qarışıb. Zikir təsbih götürüb nəsə demək deyil, zikir yad eləməkdir. Adam sevdiğini yad eləyər. Sevdiğini. Gecə şükür eləyirsən, sevirsən də Allah'ı. Allah'la eşk eləyirsən, kef eləyirsən ki, ilahim, sən varsan, mən varam, bəsdir. Qalan şey haşiyədir. Gün keçdi, bu günü mənə verdin, sən də varsan, mən də, mən həmişə səndən olacağım, bu mənə bəsdir. Bu halda yatan adam ki, ləzzət alır da Allah'ın varlığından. Səhər duran kimi birinci fikir Allah'dır. Və bunu istəyir Allah bizdən. Bunun qəlbini parçalasın bu adamın, görərsən yazılıb ki, namərddir o insan ki, axşama çıxsın, əsas işi günə görə, keçirdiyi anlara görə şükür halı olmasın. Bu nankorluqdur. Ancaq artırmaq fikirləşir, sabah nə olacaq, necə olacaq filan. Onun dərdini çəkirsən deyə problemlərin çox ondan. Sabahın dərdini çəkmə görəcəksən ki, problemlərin çox həll olur. Sabahın dərdini çəkmə. Hey deyir, niyə filan şeyim yoxdur, niyə filan şeyim yoxdur. Qəm qüssə içində kafir halındadır bu adam. Kafir. Küfürdür bu. Allaha danmaqdır, Allaha inanmamaqdır. Bu insanlar o qədər şaddır ki, heç kəsin eybi ilə işləri yoxdur. Vaxtı yoxdur. Adam sevinəndə görsən ki, dünən əhəmiyyətli bildiyi şeyə deyir, sən Allah önəm vermə. Boş vaxtı biri bir söz deyəndə əsəbləşirdi. İndi ki, bir mühüm bir yerə gedir, sevinir də şaddır. Onun sözünü eşitmir. İnsan Allah qanımı qaraltmıyor, heç qulağına gəlib çatmır o söz. Təcrübə eləmişsiniz də həyatda. Şad halda adam çox sevinəndə, bir çox sevincli bir halda olanda, bir şad hadisə, xoş hadisəyə tərəf gedir, göylə uçur, heç nəyi görmür. Əhəmiyyətsiz gəlir cəmatın eybi, günah, deyim, mənim onunla nə işim var, mən öz kefimə niyə soğan doğrayım? Bunun üçün kef halı olmalıdır insanda. Mən varam, Allahım var, həmişə onunlayam, kifayətdir. İnanın, insan adlı varlığın toy bayram etməsində bu kifayətdir. Qalan şeyləri şeytan böyüdür, gözümüzdə artırır. Səhər də durur Allahı yad eləməklə. Axşam ki Allahdan ləzzət alıb, səhər duran kimi dərdi qəmi Allahdır, arzusu Allahdır. Ancaq Allahın birinci yadına düşən Allahdır. Yuxudan duranda nə yad uza düşür birinci, o çox mühüm məsələdir. Ona görə Həzrət Əli buna işarə eləyir. Sonra nə buyurur? Buyurur ki, yəbitu həzərən, qorxu içində yatır, nigaran. Və yusbihu fərihən, səhər isə şad halda durur. Səhər şad halda olur. Günü şadlığından başlayır. İndi izah eləyəcəm, niyə gecə narahatdır, səhər şad, axşam. Bu şadlıq halı, səhər. Gün necə başlayır? Hərdən verilişlərə deyilər, günümüzə ən pozitiv başlayaq. Əslində özü xarab eləyir adamın gününü. Ora çıxartdığı adamlarla, o söhbətlərlə, o insanları görəndə adamın günü xarab olar. Səhər onlarla açırsansa. Amma deyir, pozitiv olaq, oynayaq, oxuyaq, kef eləyək də pozitivlik deyil. Pozitivliyin gün nədən başlanır, Həzrət Əli bəyan eləyir. Bəyan eləyir ki, insanın ruhunun bayramı, şadlığı dərindir, ruhu qədər dərindir. Nağara ilə, qarmonla insanın o şadlığı təmin oluna bilməz. Ona görə deyir ki, yalancı şadlıqlarla ruhunuzu doldurmayın ki,
Bu kap dolur sonra hakiki şatlığa sevince yer kalmır. Mənəvi sevinclərin də bəzisi yanlışdır. Bəziləri deyir ki, Allah məni bağışlasın. Vəssalam. Bir sözü neynəməsidir? Bağışla, sənlə da işim yoxdur. La. Mənlə sənki qutardı. Bir dənə mənə əmin elə, bir dənə Cəbrayıldan, Əzrayılı yox. Qalan nə mələ göndərsən, göndər. Mənə xəbər versin ki, mən bağışlanmışam. Mən bağışlanmışam, sənin əlindən xilas olun. Mən gedim həyatımı yaşayayım. Mənim sənlə bir işim yoxdur. Başını da ağrıtmayacağım, vaxtı da almayacağım çox. Mənə bir dənə bağışladığı dinən. Bu mənəvi sevinc də yanlışdır, bizim sevincimizdir bu. İmam Səccad görür nə deyir? Buyurur ki, bir münacatikə bərrəttu ələməl xavfi anni. Deyir ki, məndə bir nigaranlığı var ki, səylə danışanda o aradan gedir. Mühüm deyil, cavab verirsən, vermirsən, duam qəbul. Mən danışanda səndən rahat oluram. Mənim üçün mühüm danışmaqdır səndən. Səylə ünsiyyətdə olmaqdır. Ünsiyyətdə olmaq mühümdür. Bəzi adamlar yaxşı iş görəndə o qədər şad olur ki, Allahla da, Allahı da yaddan çıxardır. Allahla danışmaq həvəsi də qalmır. Yerə göyə sığmır. Yusbihu fərihən, səhər şad başlayır gününü. Gecə niyə nigarandı? Gecə nigarandı ki, görəsən gecənin münacatı mənə qismət olacaq ya yox? Dərdə bax. Görəsən, yatıb qalmayacağım ki. Səhər ki, durur, münacat eləyir, yadına düşür, Allah sevinir buna görə, şad olur. Nəyə narahatdır? Hazirən limə huzzirə minəl qiflə. Deyir, gün ərzində qəflətə düşüb, qəflətə düşdüyü anlar üçün narahatdır. Fərixən bimə əsabə minəl fəzli və rəhmə. Nəyə sevinir? Özünə görə narahatdır, öz eyblərinə. Nəyə şad olur? Allahın fəzlinə, rəhmətinə. Gözü Allahın fəzlinə sataşanda görür, o qədər sonsuzdur ki, bütün qəmlərini dağıda bilir bundan. Bütün qüssələrini dağıda bilir. Adam həmişə özündən narahat olub, Allahın fəzlindən şad olmalıdır, rahat olmalıdır. Eyni zamanda bu iki halda olmalıdır. Sözümü bitirirəm. Vaxtınızı çox almayayım. Bu adamların qorxuları da pozitivdir. Stres gətirən qorxu deyil. Həzrət Əli Aleyhisselam buyurur ki, məhəbbət əhlinin qorxusu məşuqun gözündən düşməkdir. Bu qorxuda stres yoxdur. Bu qorxu özü keyfdir. Yəni, birdən eşqinə yaxşı cavab verə bilmərəm. Birdən məhəbbətinə layiqli cavab verə bilmərəm. Bu qorxu gözəl bir qorxudur. Aşiqlərin qorxusudur. Eşqdə qorxu olmasa yalancı qorxu, eşqdir o. Səhər durur, münacat eləyir, şad halda Allahım var. Amma zərrə qədər bu sevincdə özündən razılıq yoxdur. Bu sevincdə zərrə qədər mən yoxdur, mən. Mən bütün şadlıqları, sevincləri xarab eləyir, məhv eləyir, aradan aparır. Deyirlər ki, hədis var, deyirlər yox, hədisdir. Buyur Allah bəzən bəndəsini yuxuya verir. Yuxuya verir, sübh namazı qəzaya qalır. Balans yaranır ruhunda. Deyir, kül mənim başıma. O kül başıma o ibadət eləyib özündən razı olmağından yaxşı hal idi. Ki, mən, bu yanda mən. Bəzən bu sevincə mən qarışanda münacatın sevincini o xarab eləyir. Adam müğayət olsun ki, Allah mənə qismət elədi, onunla danışdım. Sevincin mənbəyi Allahdır, başqa heç nə. Özün də olsun, əməlin də olsa yox, xarab olacaq. Əməl səni sevindirməsin. Əməl elə qoy qırağa diqqətin diqqət mərkəzi. Haradır? Allahdır. Mənə bax sözü yadınızdadır. Allahın zikri, onu alim deyirdi ki, Allahın zikri mənə baxdı. Mənə bax, məndən al, mənlə keyf elə, məndən ləzzət al. Şükr alında yat ki, zikr alında dura biləsən. Duran kimi Allah yadına düşsün. Mühüm olan bu şeylərdir. Deyirlər ki, alim namaz qılırdı Məliki Təbrizi. Məliki Təbrizi sübh namazın azanında başlayırdı, qunutu o qədər uzun çəkirdi ki, qəzaya getməyinə 5 dəqiqə qalmış namazını bitirirdi. Yəni fəcr vaxtından, azan vaxtından
ta gün çıxanacan namazı çəkirdi. İnanın mənə, and olsun Allaha, o ağır deyildi, onun üçün ki, mən özümü məcbur eləyim, yox. Sevinç çox olanda adam qutarmaq istəmir, də şadlığı. Bunu biz gedib eləsək, səhvdir, ya, bunu eləməsin heç kəs. Adamın qolu qırlar düşər yanına, sonra heç həvəsi olmaz vacib namazı da qılmağa. O olmaz elə. Bir söz sözü var deməyə, yəni bir söz necədir bunun halı? Adam sevinir də, biz zikri ki, aşa qəlbi, qəlbim sənin zikri, səni yad eləməklə yaşayıram. Bu anları uzatmazsan, nə qədər maksimum uzadarsan da, şadsan axı Allahla danışırsan. Allaha and olsun insan adlı varlığın buna tutumu var. Tutumu bu qədərdir ki, doymasın. Amma bizim tutumumuz azdır. Və elə bilməyin, bu adamlar bekardır. Münacata bu qədər vaxt ayıran adamlar, düz adamdılarsa, baxın, onların ömrünün saatları bizdən daha bərəkətdir. Biz deyirik, iş güz adamı yox, filan şeyə vaxt var, amma az şeylərə çata bilirik. O adamlar isə vaxtlarından maksimum yararlanırlar. İbadətə yaxşı vaxt ayıran adam başqa işlərə də vaxt daha çox tapır. Bərəkət olur. Bu aksiomadır yəni. Bu qaydadır. Biz elə vaxtı bəhanə edirik, o bekar adamdırlar, bekar deyirlər onlar, bekar deyil. Onlar, o kimi insanlar düz düşüncədədirlərsə, münacatı bu şəkildə edən insanlar başqa işlərinə də daha rahat vaxt tapırlar. Günlərinin saatlarını elə bölürlər ki, hər işlərində müvəffəq, uğurlu adamlardır. Bu qədər.